Bütün diqqətlərinizi ekrana yönəldin, çünki növbə anonslarındır. Azərbaycan ulduzlarında bu həftə nələr oldu? Tutuldum mən. Ay Allah. Ay Allah. Çıxılmaz vəziyyətə düşən Fatimə. Opera ifaçısı caz ifa etdi. Türkiyə Caz Festivalının finalında nələr yaşandı? Azərbaycanın məşhur aparıcısı ilə türkəli sənətçi Doğuş evləndi. Xoşgədən Baxşəliyeva ilə Doğuşun ailə qurma xəbəri bir anda bütün xəbər portallarının gündəmini zəbt etdi. Xalq artistinin ən həyəcanlı günü. Sənət dünyasında maraqlı bir ilk yaşanır. Ulduzlu qonaq rubrikası bu həftə çox maraqlı olacaq. Sevinç Tofiq qızının gözyaşlarından, Flora Kərimovanın səmimi etiraflarından xəbərdar olmaq istəyirsinizsə, bu həftə Ulduzlu qonaq rubrikasını mütləq izləyin. Hər zaman olduğu kimi TRT Vaz izləməyi bir anda olsa unutmayın.